Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirik. Ermənistan Silahlı Qüvvələrinin bölmələri yanvarın 27-si saat 20:58-dən 23:00-dək dövlət sərhədinin Tovuzqala rayonunun Çinarlı yaşayış məntəqəsində yerləşən mövqələrindən Azərbaycan ordusunun Tovuz rayonunun Köxanəbi yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Yeni Səbazi Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Ordumuzun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfindən müvafiq tədbirlər görülüb. Tacikistan ve Kırgızistan sərhəddəki toquşmadan sonra danışıqları bərpa edib. Axıraz xəbər verir ki, Tacikistanın sərhəd qoşunlarının komandanı Rəcəbəli Rəhmanəli ve Kırgızistanın Milli Təhlükəsizlik Dövlət Komitəsinin sədri Qabıçek Taşıyev Çorxuq icmasında danışıqlara başlayıblar. Görüşdə Tacikistanın Suqdi vilayətinin rəhbəri Rəcəbboy Əhmədzadə də iştirak edir. Qeyd edək ki, dünən Kırgızistan ve Tacikistan sərhədləri arasında baş veren silahlı atışma nəticəsində 2 nəfər həlak olub, 20-dən çox insan yaralanıb, yaralılar əsasında, yaralılar arasında mülki şəxslər də var. Qərb Moskvanın tələblərini Şimal Alyansının şərqə doğru genişlənməməsi, 97-ci il aktını uyğun mövqelərə çəkilmək, Rusiya sərhədləri yaxınlığında raketlərin yerləşdirilməməsi və digər məsələləri qəbul etmədi. Hətta İttifaqın Baltik və Qara dənizdə mövcudluğunun gücləndiriləcəyi bəyan edildi və beləliklə Rusların tələbi ilə başlanan qarşıdurma Amerikalıların cavabı ilə növbəti mərhələyə keçir. Bu fikirləri konkret açıqlamasında siyasi şərhçi Asif Nərmanlı səsləndirib. O bildirib ki, Qərb Rusların istəyini geri çevirməklə yanaşı, Moskvanın qəbul etməyəcəyi tələbləri də irəli sürür. Bu, artıq başlandığı görünən yeni soyuq müharibənin daha da kəskinləşəcəyini qaçılmaz edir. Rəsmi Moskva bəyan edir ki, atılacaq adımlara Putin qərar verəcək. Bəs hansı adımlar atıla bilər? Mümkün ssenari nələrdir? Rusiyanın Ukraynaya müdaxilə edəcəyi ssenarisi o qədər də güclü olmayan versiya kimi qalır. Sərhəddə yığılan qoşunun hədəfi daha çox masada qalib gəlmək üçün əzilə nümayişi məqsədi daşıyır. O da istisna deyil ki, Ruslar müdaxilə ssenarisi üzərində işləyirlər. Lakin bu, ən sonda atılacaq addım ola bilər. Qarşıdakı dövrdə Moskvanın bir neçə ssenari üzrə hərəkət edə biləcəyi mümkündür. Birincisi, Donbas və Luganskda separatçıları silahlandırmağı sürətləndirəcək. Hakim Vahid Rusiya Partiyası bununla bağlı artıq Putinə müraciət edib və bu, Ukraynanın separatçılara qarşı antiterror əməliyyatı riskinə hesablanıb. İkincisi, Rusiya əzilə nümayişini genişləndirə bilər. Şərqi Avropa sərhədlərində hərbi təlimləri artıra və təlimlər adı ilə əlavə qoşunları bölgəyə cəlb edə bilər. Üçüncüsü, Şərqi Avropa sərhədlərində hərbi varlığı artıracaq, Moskva Avropa üzərindən NATO daxilində cəbhələşməni dərinləşdirməyə çalışa bilər. Normand formatı üzrə danışıqları bərpa etmək istiqamətində işləyəcək. 2 gün öncə bu formatda görüş keçirildi və növbəti görüşün 2 həftə sonu olması üzərində razılıq əldə edildi. Avropanın qaz rıçağı ilə sıxaraq Fransa və Almaniyanın ABŞ cəbhəsində yer almasının qarşısını kəsmək, beləliklə Şimal Alyansı daxilində fikir ayrılığını genişləndirmək strategiyasını izləyə bilər. Bu kontekstdə Şimal Axını 2 qaz kəmərinin operatoru olan Nord Stream 2 Ağ şirkətinin Gas for Europe törəmə müəssisəsinin yaratdığını elan etməsi diqqət çəkir. Asif Nərmanlı əlavə edib ki, qarşıdurma fonunda sertifikatın alınması asan olmasa da prosesdə praktiki mərhələnin başlandığı görünür və bu, Şimal Axını layihəsi ümumilikdə Avropanın enerji təchizatı məsələsində Almanya, Fransa ilkisinin ABŞ-la fikir ayrılığına davam etdirdiyinin real nümunələridir. Rusiya Avropanın vəziyyətindən NATO-ya qarşı maksimum istifadə etməyə çalışacaq. ABŞ buna qarşı hərbi müstəvidə addımları, bölgəyə qoşunların göndərilməsi və s. genişləndirməklə Avropanın Rusiyaya qarşı cəbhədə birləşməyə məcbur etmək strategiyasını izləyə bilər. Qarşıdurma soyuq müharibə qaydaları ilə həm hərbi, həm informasiya cəbhəsində davam edəcək. Əsla düşünməyin ki, Rusiyanın güzəştə getməsindən bir dəfə istifadə edəndən sonra bundan daima faydalana biləcəksiniz. Ruslar həmişə əldən verdiklərini geri qaytarırlar və onlar gələndə imzaladığınız anlaşmalara güvənməyin. Həmin anlaşmalar yazdıqları kağıza belə dəyməz. Otto von Bismarck əsrlər əvvəl belə demişdi və tarix göstərir ki, onun sözləri aktuallığını itirməyib. Azərbaycanda Laçın rayonunda Laçın dəhlizinə alternativ olacaq yolun tərkib hissəsi olan körpünün inşasına başlanıb. Körpü Həkəri çayı üzərində də Axaraz Milli Asistinadan xəbər verir ki, 2020-ci ilin noyabrın 10-unda
Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üç tərəfli bəyanatın şərtlərinə görə Laçın rayonunun və Eyn adlı şəhərin Azərbaycan Silahlı Qüvvələrinin tam nəzarətinə keçməsinə 1 il 10 ay qalıb. Ermənistandan Azərbaycanın Xankəndi şəhərinə Rusiyanın sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazidə olan məkana gedən dəhlizə alternativ yol çəkilməsi, Murov dağda tunel çəkmək istəyi təbii ki, sülhməramlı fəaliyyət çərçivələrindən kənara çıxan məqamlardır. Rusiyalı sülhməramlılar özlərini az qala yerli məkanın sahibləri, siyasi atribütlər kimi aparır və ən başlıcası yerli ermənilərə istisnasız olaraq bütün sahələrdə tam dəstək verərək onlarda bir sıra illüziyaların yaranmasına səbəb olurlar. Bütün bunlarla yanaşı Xankəndidə, Əsgəranda, Ağdərədə, Xocalıda ermənilərin yeni mövqelər qurub inşa etmələrinə, iri çaplı atıcı silahlar və zirehli texnika, hətta tanklarla təlimlər keçməsinə məhz Rusiyalı sülhməramlılar rəvac verirlər. Yaşananlar üç tərəfli bəyanatın şərtlərinin kobud şəkildə pozulması Azərbaycan vətəndaşlarının həyatları və təhlükəsizliyi üçün real təhdidlərin formalaşmasıdır. Qırğızistan-Tacikistan sərhədində vəziyyətin yenidən gərginləşməsi Qazaxıstan ixtişaşlarından sonra diqqətin yenidən Orta Asiyaya yönələcəyi ehtimalı doğub. Bəzi analitiklərin fikrincə gərginliyi alovlandıran tərəf Rusiya və məqsəd Qərbi Ukrayna ilə gərginlikdən yayındırmaqdır. Yeni Sabahs açıqlamasında siyasi şərhçi Natiq Miri bildirib ki, böyük ehtimalla bu doğru qənaətdir. Rusiya-Qazaxıstan hadisələrindən sonra Orta Asiyada nisbətən müstəqil siyasət yürütməyə çalışan dövlətlərə bu cür təzyiq etmə mexanizmi yaratmağa çalışa bilər. Çünki sərhəd toqquşmaları birinci dəfə deyil ki, baş verir. Ancaq başqa bir ehtimalı da diqqətdən qaçırmaq olmaz. Bu məsələdə təkcə Rusiya deyil, eləcə də Rusiyaya rəqib olan qərb dövlətləri, xüsusilə ABŞ maraqlı ola bilər. Düşünürəm ki, ABŞ bugün Ukrayna ətrafında cəmləşmiş Rusiya qüvvələrini parçalamaq üçün bu cür addımlara gedər. Baxmayaraq ki, ABŞ Əfqanistanı məğlub olaraq tərk edib. Həmin tərk etmənin arxasında hansı geosiyasi niyyətlərin durduğunu kimsə indiyə qədər ortaya çıxarmayıb. Düşünürəm ki, bugün Əfqanistan və ətraf regionda özü üçün rəqib olan ölkələrdə xaos rejimi yaratmaq istəyən ABŞ Orta Asiya ölkələri üçün də oxşar ssenari düşünə bilər. Bu rəqabətdə KTMT-nin işlək bir mexanizmi var. İlk dəfə olaraq KTMT qoşunları KTMT üzvü olan Qazaxıstanda sürətli hərbi əməliyyat keçirib. Rusiya bu hərbi mexanizmi inkişaf etdirmək üçün həm Qırğızıstan-Tacikistan mübahisəsindən istifadə edə bilər. Ancaq hər iki ölkə KTMT üzvüdür və baş verən insident hansısa digər ölkənin xarici müdaxiləsi kimi dəyərləndirilməsi qeyri-mümkündür deyə mütəxəssis yekunlaşdırıb. Yanvarın 28-də Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə 2021-ci ilin yekunlarına dair Müdafiə Nazirliyi kollegiyasının iclası keçirilib. Bu barədə konkret AZ Müdafiə Nazirliyinə məlumat verilib. İclasa nazir mavinləri, qoşun növləri, komandaları, Nazirliyin baş idarə xüsusi təyinatlı təhsil müəssisələri, xidmət və müstəqil şöbə rəisləri cəlb olunublar. Azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi birlik birləşmə komandirləri, o cümlədən digər məsul zabitlər iclasa video bağlantı vasitəsilə qoşulub. Əvvəlcə xalqımızın ümummilli lideri Heydər Əliyevin və şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. İclasda Müdafiə Nazirinin birinci mavini, Azərbaycan ordusunun baş qərargah rəisi General-Polkovnik Kərim Vəliyev, Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanının tapşırığına əsasən, ötən il ordu quruculuğu sahəsində aparılan islahatlar, qoşunların imkan və qabiliyyətlərinin artırılması, əməliyyat və döyüş hazırlığı, silah və texnika ilə təchizatı, maddi-texniki təminatı, peşəkar kadrlarla komplektləşdirilməsi, şəxsi heyətə mənəvi-psixoloji hazırlığı və digər sahələrdə əldə edilən nailiyyətlər barədə geniş məruzə ilə çıxış edib. General-Polkovnik Kərim Vəliyev qeyd edib ki, hesabat dövrü ərzində Azərbaycan ordusunda müxtəlif növ təlimlər keçirilib. Qoşunların döyüş qabiliyyəti artırılıb, şəxsi heyətin peşəkarlıq səviyyəsi yüksəlib. Azad edilmiş ərazilərdə dislokasiya olunan hərbi hissələrdə quruculuq işləri aparılıb, yeni obyektlər istifadəyə verilib, şəxsi heyətin sosial məişət şəraitinin yaxşılaşdırılması istiqamətində mühüm addımlar atılıb. Kollegiya iclasında Müdafiə Nazirinin mavini Əlahiddin Ümumqoşun ordu komandanı General-Polkovnik Kərəm Mustafayev, Müdafiə Nazirinin mavini maddi-texniki təminat baş idarəsinin rəisi General-Leytenant Nizam Osmanov, Müdafiə Nazirinin mavini quru qoşunlarının komandanı General-Leytenant Ənvər Əfəndiyev, Müdafiə Nazirinin mavini hərbi hava qüvvələrinin komandanı General-Leytenant Ramiz Tahirov bölmələrin döyüş qabiliyyətinin artırılması, xidməti döyüş fəaliyyətinin təşkili və döyüşə hazır olma vəziyyətinin yüksək səviyyədə saxlanılması ilə bağlı 2021-ci il ərzində keçirilən
təlim məşqlər və görülən digər tədbirlər barədə məruzə ilə çıxış ediblər. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov 2021-ci ildə xidməti döyüş hazırlığının yekunları və 2022-ci tədris ilində qarşıda duran əsas vəzifələr barədə yekun çıxışı edib. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Azərbaycan ordusuna verdiyi xidməti göstərdiyi diqqət və qayğını xüsusi qeyd edən Müdafiə Naziri Ali Başkomandanın rəhbərliyi altında son illər ərzində əldə edilən uğurları qeyd edib. İclasa quru qoşunlara Lahidə Ümqoşun Ordu Hərbi Dəniz Hava Qüvvələri xüsusi təyinatlı qüvvələrin inkişafının təkmilləşdirilməsi məsələlərinə xüsusi diqqət yetirildiyi vurğulanıb.